Təşəkkür edirəm dəvət üçün. Deməli, bildiyiniz kimi 17 yanvardan artıq təbliğat təşviqat kampaniyası başlayır. Mən də 95 saylı Tərtər şəhər seçki dairəsindən rəsmən namizədliyim qeydə alınıb. Deputatlığa namizədəm. Bu gün səhərdən mənim səlahiyyətli nümayəndəm seçki təşviqat materiallarımı dairə seçki komissiyasına aparıb təqdim eləyir. Qanuna görə onlar orada baxmalıdır. Əgər bir problem yoxdursa, ondan sonra icazə verməlidirlər. Biz onu artıq o məntəqələrin qarşısındakı lövhələrə və digər özəl obyektlərə vurmalıyıq. Orada birinci bizə dedilər ki, sizin posterlərin ölçüsü A2-dir. A2 ölçüsü olmaz. Mən onlara bildirdim ki, qanunda ölçü ilə bağlı heç bir qadağa yoxdur. Dedilər, yox, burada ölçü ilə bağlı qadağa var. Ölçü, nə bilim, biz müəyyənləşdirmişik, 30-ın 40-ı olmalıdır. 30-ın 40-ı da A3-dür. Onda mən dedim ki, axı, yapın rəsmi namizədinin posterləri A2-dir. Əgər qanunda qadağa varsa, hamı üçün var. Birincisi, yoxdur belə bir şey. Mən dəqiq bilirəm ki, məcəllədə yoxdur. Dedim, görsədim bizə o məcəllənin maddəsini. Və ikincisi, əgər varsa, niyə yapa olar, bizə olmaz. Ondan sonra bu məsələ bir təyər həll olundu. Razılaşdılar ki, neyib yoxdur, gedin vurun. Və biz artıq bir 15 dəqiqə sonra posterləri vurmağa hazırlaşarkən belə təlaşla Dairə Seçki Komissiyasından Çiçək Ələskərovad səhvələmirəmsə, katib telefon açıb bildirdi ki, siz heç cür o posterləri vura bilməzsiniz. Səlahiyyətli nümayəndəmə də zəng eləyib, mənə də zəng eləyib. Mən bildirdim ki, niyə vura bilmərik, səbəb nədir? Dedi ki, çünki orada siz müstəqil namizəd kimi öz təşəbbüsünüzlə irəli sürmüşsünüz namizədliyinizi. Amma orada isə sizin posterlərin üzərində Müsavat Partiyasının və Hərəkət Seçki Blokunun loqoları var, emblemləri var. Mən də onlara bildirdim ki, deməli, o düzdür, mən müstəqil namizəd kimi qatılmışam və öz təşəbbüsümlə irəli sürmüşəm namizədliyim. Amma mənim namizədliyim elan olunandan sonra, artıq bilinəndən sonra, ölkənin iki deməli, siyasi təşkilatı mənim namizədliyimlə bağlı, namizədliyimin müdafiəsi ilə bağlı qərar qəbul edib. Bunlardan birincisi Müsavat Partiyasıdır. Deməli, 17 yanvarda mətbuat konfransında rəsmən Arif Acılı elan edibdir, partiyanın başqanı bunu elan edibdir ki, biz 95 saylı dairədən Vüqar bəyin namizədliyi müdafiə edəcəyik. Eyni zamanda digər isə Hərəkət Seçki Bloku, Azər Qasımlı və digər tanınmış ictimai fəallar, müstəqil siyasətçilər, onlar da eyni zamanda qərar qəbul ediblər ki, Hərəkət Seçki Bloku da 95 saylı dairədən Əliyev Füqar Sabiroğlu namizədliyini müdafiə edir. Və mən də dedim, bunlardan sonra, bu qərarlardan sonra artıq bunun mənə bir faydası olsun deyə, seçicilər bunu bilsin deyə öz posterimi onların hər ikisinin logosunu vurmuşam. Burada da çox təbii bir şeydir, burada bir qeyri-adi bir şey yoxdur, yəni bu tam qanunlıdır. Nəysə, uzun sözün qısası, deməli, səlahiyyətli nümayəndəmi dəvət ediblər ora. Səlahiyyətli nümayəndəm ora gedəndə artıq orada komissiyanın katibi var, Tofiq Hüseynov. Baxıb görüb ki, otaqdan bir-bir bütün məntəqələrə zəng eləyib, deyir ki, Əliyev Füqar Sabiroğlunun plakatları, posterləri ora vurularsa, onu imkan verməyin, vursun. Sonra, deməli, hətta bizim o səlahiyyətli nümayəndəm ondan soruşub ki, niyə belə eləyirsək, hələ bir qərar qəbul olmayıb, hələ araşdırma gedir, sədr bundan bağlı danışır, MSK ilə filan, o deyib ki, yaxşı eləyirəm. Nəysə, bundan sonra mən deməli, Həmid müəllimdir sədr, Həmid Mehdiyev. Mən ona bir dəfə zəng elədim, telefonu götürmədi. Sonra səlahiyyətli nümayəndəm DSK-nın ərazisində idi, DSK-daydı daha doğrusu. Ona dedim ki, sən telefonu deməli, apar ver Həmid müəllimə, ver denən Vüqar Əliyev sizlə danışmaq istəyir. Namizədin özü ilə danışın. O bir Həmid müəllimin otağında bir 5 dəqiqə əlində telefon gözləyəndən sonra, həmin müddətdə də Həmid müəllim dediyinə görə MSK-dan kimdənsə, kimlərlənsə məsləhətləşirdi. Bir 5-6 dəqiqə gözləyəndən sonra Həmid müəllim otaqdan tələsik çıxıb deyib ki, mən vaxtım yoxdur, ləngiyirəm, başçı məni gözləyir, gedirəm onunla görüşə. Bayaqdan getməli idim, sizin bu işə görə ləngimişəm, gedə bilmirəm. Və beləcə bizim söhbətimiz yarım çıxıb. Sonra səlahiyyətli nümayəndəmə deyib ki, gün ortaya qədər mən qayıdıb MSK-dan bir nəfərlə də danışacağam, ondan sonra görək nə edirik. Və mən də saat, deməli, artıq saat 6-yı işləyib, mən saat 2-yə qədər, hətta 3-yə qədər gözlədim.
Heç bir nəticəsi olmadı, heç bir zəng gəlmədi, gün orta da keçdi. Ona görə artıq bu barədə həm Facebook səhifəmdə yazdım, deməli, həm bütün media qurumlarına müraciət eləmişəm, dostlara bildirmişəm ki, imkan daxilində bunu ictimailəşdirin. Çünki bu qanunsuzluqdur. 2 gündür artıq kampaniya başlayıb, propaganda, təbliğat müddəti başlayıb və bu bir namizədin haqqının, hüququnun tapdanmasıdır. 2 gün digər namizədlər posterlərini vururlar, təbliğat, təşviqatla məşğuldurlar. Amma mən nə təbliğat, nə də təşviqat materiallarımı nə yaya bilirəm, nə də ondan bağlı bir əməl iş görə bilirəm. Ona görə də mən sonra ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun, deməli, Bakıdakı daimi missiyasının ofisi ilə əlaqə saxladım. Mənə, deməli, 95 saylı tərtər dairəsi üzrə məsul 2 nəfər, bir İsveçdən, bir də İsveçrədən olan 2 nəfər o xarici müşahidəçinin əlaqə telefonlarını verdilər. Mən onun birinə zəng vurdum, deməli, xanım Diana Ferrari, o İsveçrənin nümayəndəsidir. Burada ATƏT-in Demokrat Təsisatlar və İnsan Haqları Bürosu xətti ilə uzun müddətli müşahidəçidir. O bildirdi ki, biz Mingəçevirdəyik hal-hazırda, bizim bölgə bura olduğuna görə. Məni dəvət edilədilər öz ofislərinə. Mən dedim, hal-hazırda Bakıdayam, gələ bilmirəm. Onda belə razılaşdı ki, mən öncə onlara telefonla şifahi məlumat verdim və daha sonra isə yazılı şəkildə mən birbaşa onun, deməli, e-mailinə və WhatsApp nömrəsinə o məlumatları göndərdim. Sonra o təsdiqlədi ki, məlumatları aldı və artıq prosesi nəzarətə götürüblər və bu məsələni araşdıracaqlar. Bax belə, indi mən bir namizəd kimi xahişim budur ki, məsələ ictimailəşsin, mənim haqqım, hüququm bərpa olunsun. Mən zaten artıq 2 gündür gecikmişəm, mənə imkan yaradılsın ki, mən öz təşviqat materiallarımı yayım və bir namizəd nə edə bilərsə səs almaq üçün qanun çərçivəsində mən o fəaliyyətlə məşğul olum.